Təmiz Hava Aylığı çərçivəsində Qobustan rayon Dövlət Yol Polisi İdarəsi və Ekologiya Təbii Sərvətlər Nazirliyinin əməkdaşları rayon ərazisində reyd keçiriblər. Hər vaxtı söhür olsun. Yol patrol inspektor xanım. Başın sənətlər təzmin Reydin keçirilməsində məqsəd atmosfer havasının avtomobillərdən çıxan qazların tərkibindəki zərərli maddələrlə çirklənməsinə nəzarət olub. Avtomobillərdən buraxılan dəm qazı xüsusi qurğu ilə yoxlanıldıqdan sonra sahibləri haqqında müvafiq qaydada qərar qəbul edilib. Bəzi sürücülər yoxlamalara etiraz edərək polisdən cərimə yazmamaq tələb ediblər. Bəziləri isə avtomobildə yaranan bu cür problemləri yanacağın normaya uyğun olmaması ilə əlaqələndiriblər. Yoxlamalar zamanı çəkiliş qrupuna müdaxilə edənlər də olub. Xeyr, razı deyiləm. Benzinlə əlaqəli deyək. Nə yığışdırsan kameranı? Yığışdır kameranı. Yox, çəkiliş zəhmət olmaz. Ümumilikdə 25-ə yaxın nəqliyyat vasitəsi saxlanılmış. 10 nəqliyyat vasitəsinin sürücülərinə, nəqliyyat vasitələrinə havanı tikləndirdiyi üçün, normadan artıq qaz buraxdığı üçün yol patrol xidməti inspektorları tərəfindən həmin sürücülərə 50 manat məbləğində inzibati protokol tərtib edilmişdir və həmin nəqliyyat vasitələrinin sürücünə çatdırılmışdır ki, nəqliyyat vasitəsində olan nasazlığı qısa bir müddət aradan qaldırsınlar. Təmiz Hava Aylığı çərçivəsində keçirilən reydlər sentyabr ayının sonuna kimi davam edəcək. Pərvanə Mustafayeva, Cavanşir Seyfəddinoğlu, Qobustan.